Gösterir radio. Söhbətdaşım bir çox aparıcının arzu etdiyi maraqlı, ziyalı Rəşad Məciddir. Xoş gəlmisiniz. Çox sağ olun. Rəşad əlim, sizi necə təqdim edeyim? Yazıcı yoxsa jurnalist? Hansı ruhunuza daha yaxındır? Müxtəlif vaxtlarda bu sualı mənə verəndə, ovqatımın müxtəlif vaxtında e, müxtəlif cavablar olur. Baxır həm də mövzuyə. İndi siz mövzudan asılı olaraq mənə yazçı da, şair də deyə bilərsiz, e, jurnalist də deyə bilərsiz, yazıçılar birliyi katibi, ƏFK komissiyasının üzvü və s. və illə xır. İndi baxır nədən danışacağıq? E, bir də ki, əhval-ruhiyədən də çox şey asılıdır. Məsələn, bu gün səhər oyandınız? Və əhvalınız necədir və bu studiyada sizi necə təqdim etməyimiz istərdiniz? Daha çox yacıçı publisist kimi məncə uyğun olar, amma o şəhərlər oyanmağın vaqtı fərqli olur da. İndi bu gün Çox gözəl bir hava var idi, yaz havası idi. O gün mən e, bir status yazmışdım ki, deyəsən elə bu azca qarla e, bizə e, qışı kifayətləndirdilər və biz artıq yaz mövsümünə keçdik havadan da bilik yaz havası. Deməli e, havanın gözəl olması əhvalımızı dəyişə bilər. gündəmdə maraqlı bir mövzular olub əhvalımızı dəyişə bilər. amma ümumini götürəndə pandemiya şəraiti davam edir. yeri gəlmişkən peyvənd vurdurmusunuz? Yox, vurdurmamışam hələ. Koronavirusu da keçirtməmisiz? E, Keçirtməmişəm. Mən e, e... İndi bilmirəm özümü qoruyuram yoxsa indi bəlkə burda bir məqama da desəm reklam olar ki e, bu mən e, o pis alışqanlıqlardan biri var məndə siqaret çox çəkirəm və deyirlər ki siqaret çəkənlər virusa qədər hə? də yaxın gəlmir <laughs> çünki bizim onsuz da o virusun əlamətləri bizdə çoxdan var onla yaşayırıq. Artıq ciyərlər A, yəni alışdı. Hə? Amma ətrafımızda əlbəttə pandemiya bizə çox böyük ziyan vurdu. Həm ə, xeyli tanıdığımız insanları itirdiyik. Ümumiyyətlə mənəvi ə, həqiqətən dünyanın gələcəyi ilə bağlı bir məyusluq var insanlarda. Nə qədər özünü toxtutmağa çalışsalar da hər insan özünün, uşaqlarının, ümumiyyətlə dünyanın gələcəyi barədə e, aydın olmayan düşüncədədir ki, necə olacaq? Gələcək necə olacaq? E, bu mənada e, nə qədər yaz havası olsa da, nə qədər işıq olsa da içərədən bir məy məyusluq var. Rəşad mənim mən bilirəm ki, sosial şəbəkələrdə fəalsınız. Bir neçə gündür ki, suyun qiymətinin qalxması üzerində məsullar gedir. Bir çox Avropa ölkələrində də təbii ki, olmuşuz da xarici dövlətlərdə. Bəzən insanlarda bunu müşahidə edirəm ki, hansısa bir qiymət artımında başlayırlar Avropa ölkələri ilə bizim müqayisə etməyə. Amma hər hansı bir sosial şəbəkədə tərbiyə baxımındanmı, mədəniyyət baxımındanmı və ya küçə davranışlarında, küçə mədəniyyətində heç vaxt özümüzü, yəni əksər cəmaatdan gedib də söhbət. Xaricilərlə heç müqayisə eləmirik. Misal üçün deyim də, bir seriala baxıb oradan gözəl bir şeylər götürə bilərik, bir filmə baxıb oradan gözəl bir nümunələr götürə bilərik. Amma bu nə vaxt kümmə necə sərf elədidir? İndi suyun qiymətinin qalxması ətrafında gedən söz-söhbətlərə münasibət istiyərdim bildirəsiz. Amma elə ona gələnəcəm bir sosial şəbəkələrlə bağlı onu deyim ki, mən 12 ildir e, Facebook-da varam və bir kitab da Azərbaycan dilində iki dəfə çap etmişəm, qələmsiz yazılanlar. Bu bəli, Facebook yazılarımdan ibarət kitabdır. Sonra mən Instagram-a, nə bilim e, Twitter-ə, yeni açılmış Telegram-a da daxildim, e, amma Instagramı belə bir e, şey, e, hər şey satılan bir bazara e, qırdı, patbasan hazırladıram, orada amma elə bir təltiq var. <laughs> hə. Bu yeni Telegram kanalı e, o qədər də mənə çox maraqlı olmadı. Ən uyğun gələn e, Facebookdur. <laughs> Mən də Facebooka aşiqəm. Facebookda <gülüyor> da bir şeydir. Daha mələgər, ciddidir, həm də adamlar e, əsasən öz adlarından istifadə edirlər. Instagramda heç kimi taxmadılardan istifadə etmirlər. İçin ilkincisi ciddi insanlar da son vaxtlar e, qatılıblar. Və bu mənada məsələn qiymət artımı məsələlərində ümumi bir orada nə var, bir e, küyə getmək var və bir kütlə psixologiyası var. Görürsən ki, bəzən bir çoxları heç elə yə, axına qoşulub gedirlər. O yeni bir termin çıxıb və trollar, e, bəzi trollar var. Elə ümumiyyətlə düşünülməmiş, hansısa nəyisə dəstəkləməyin, küyə getməyin, elə troll olmaq deməkdir. Bu mənada indi qiymət bundan qabaq məsələn qiymət artımı olmuşdu. E, benzinin qiymətini artıranda mən onda bir e, azmışdım ki, ə e, Sovet bu qiymət artımındansa e, məsələn e, həddindən artıq əmək haqqı verdikləri, israfçı şəkildə e, olan idarələrini ixtisar eləsəydi daha yaxşı olardı. Mən fikirləşirdim ki, doğrudan da hama ictimaiyyətə belə bir fikr var ki, həddindən artıq e, belə israfçılığa yol verilir. Su məsələsində amma mən o qədər də nigaran olmadım, heç hələ fikrimi də bildirmədim. Əvvəlan mənə elə gəlir ki, həqiqətən su bizdə çoxuduz. Məsələn mən özümdə tutaq ki, qazla müqayisə eləyirəm, işıqla müqayisə eləyirəm. Suyu biz heç hiss etmirik. Məsələn ayda bizim deməli ailədə bir bütün ev üçün 5-6 manat belə suya istifadə olunur. Düzdür indi bu təsir eləyəcək müəyyən dərəcədə. Rəşidməm əslində dünya görürsüz necə dəyişir. Məsəl üçün biz neçə illər əvvəl hələ xaricdə bir yerə də bir kiməsə qonaq getdiyimizdə tutalım. Biz orada qabuyan maşınlar görürdük saçan paltaruyan maşınlar var. Təbii ki, artıq illərdir ki, Azərbaycanda da mətbəxlərdə qabı yuyan maşınlar var, paltaruyan maşınlar var. Əslində bunların iqtisadi tərəfləri daha çoxdur. Biz misal üçün bir krantı açıb orada iş görə görə o suyu boş-boşuna axıtmaqdansa mənə elə gəlir ki, o qabuyan maşının müəyyən bir bazasına su yığılanda o daha ekonomik o işi görür. Həm insanın öz cibinə ekonomik olur, həm də ki, artıq dövlətin də su qiymətini qaldırmasından narahatçılıq olmur da. Birdə ki, Allah nəvənizi saxlasın İpəyi. <gülüyor> <gülüyor> Balaca bloqer deyərdim ona, <laughs> çünki artıq bir çox mövzularda maşallah reaksiyalarını verir. O bir şey demədi bununla bağlı. İpəyi düzü, deməli hələ İpəyi E, deməli reaksiya görməmişəm. Fikrimdən <laughs> keçirdi. Artıq uşaqlar Məsələn, mənə daha da maraqlı ha? gəlir nəinki böyülər, çünki onları nə öyrətmək olur, nə onları hansısa bir Artıq bütün uşaqların öz fikirləri var yəni. Siz siz indi bu son vaxtlar yeni e, bu audio viz media haqqında qanun hazırlanacaq. Orda bir bölüm də var audiovizual deməli media. A, mən də orada deyirəm ki, axı bu audiovizual medianı biz necə seçəcəyik? Əgər elədirsə mənim 3 yaşlı nəvəmi Pey Məcid Instagram səhifəsində e, elə audio-vizual mediada da o münasibət bildirir. Məsələn, e, Paşinyana bir neçə də <laughs> belə e, çox e, maraqlı atmacalar atıb. E, sonra e, deməli apteklərdə vitamin C-nin tapılmaması ilə bağlı e, obeksiya məsələsi. Hə, Eyni zamanda başqa başqa məqamlarda olur. Bu bu mənim nəvələrimin içərisində ipək bir az hiss elədim ki, daha götürümlüdür, daha tez reaksiya verir, həm hə, də coşqu var. Ona görə də ə, bir ə, son bir ildə onunla məşğul oluram. Onunla elə belə sizlə söhbət elədiyim kimi. Özünüzü görürsüz ipəkdə. Kənardan müşahidə edənlər deyir ki, bu səndə sə, sənə oxşuyur, sənin davamçındır və çox onu məndə də olan coşqu ilə bağlayırlar ki, qəfildən məsələn coşur. Ona artıq bir ona yaxın şeir yazılıb. Qulaq səz ona bir şeir yazıb saatlarla dinməyən qəfildən vəcdə gələn. Və bu qəfildən vəcdə gələn var. Genetik ində o ilahənin bir e, bəxşişidir. Nədir ki, qəfildən o ilə sözlər deyir, ilə fikirlər bildirir ki, mən özüm də təəccüblənirəm. Ona görə deyirəm hə? də uşaqlarda amma da amma suyu alır, suya nə? yəqin ki, münasibət göstərəcək <laughs> yəraldır. Sizin kimi olmayacaq. Görürsüz, daha fərqli. Əshədəmə, müsahibələrinizin birində e, televiziya aparıcıları ilə bağlı fikir bildirmişdiz. Daha fərqli aparıcılar gör. Nə ne, ne, necə aparıcı görmək istərdiniz televiziyada? Və bu ümumiyyətlə televiziyada canlı aparıcı çox çətin bir işdir. Mən e, deməli bizim hörmətli Qulu Məhərrəmli ilə Amerikada e, televiziyalarda olanda, yerli televiziyalarda bizə dedilər ki, ən çox əmək haqqı alan canlı efir aparıcılarıdır. Yəni sən 2 saat, 3 saat canlı efirdəsənsə, O tamaşaçı fikirləşmir ki, sənin hansı problemim var, haran ağrıyır, niyə sifətindəki sənin kədər var. Sən daima hərəkətli olub və heç bir boşluq buraxmadan o tamaşaçının diqqətini cəlb etməlisən. Bu mənada canlı efir aparıcılarından çox şeylər tələb olunur. Bu təəssüf ki, indi bizdə azdır bu cür tamaşaçılar, o boşluğu doldura bilənlər. Bəzən məsələn mən fikirləşmişəm ki, bu yaxşı jurnalistdir, bu canlı efirdə də apara bilər, amma canlı efir aparıcısı tam tamam, fərqlid fərqlidir. Tam fərqlidir, bəli. Hə. O zamanda bizim həmişə demişik ki, qəzet, televizya işçiləri, televizya jurnalistləri qəzettən getməlidir. Çünki qəziət jurnalistikanın mətbəxidir. Burada ən aşağı işdən başlayaraq sözün, cümlənin quruluşundan başlayaraq, həm də məlumat çox əldə edirsən. Bu mənada indiki jurnalistlərin çoxu görürsən ki, bu təcrübəni keçmir və qəfildən televiziyada başlayırlar fəaliyyətə. Həm də bir var tele aparıcı, bir də var jurnalist tam fərq. Aparıcıların özündə də bilisiz gərək savad ola, bilik ola. Birincisi Azərbaycan dilində gözəl danışmalısan. Bax budur aparıcıdan tələb olunur. İndi o xarici görünüşün gözəlliyini gözləyir. Yox, sizin indi təcrübəniz var. Ə, əvvəllərdən də sizə ə, sizə baxmışam. İndi mənə elə gəlir ki, indi sizdə məsələn ə, həm siyasi verilişlərin aparıcısı, həm bu gün bəlkə də daha ə, hələ tam özünüzə uyğun verilişi tapmamısınız və elə bir veriliş ki, bütün ruhunuzu ruhunuza uyğun nolsun və özünüzü orada suda balıq kimi hiss eləyəsiniz. Hə, hər dəsa haqlısınız. Ha, Bu kənardan daha çox. Məncə hə, bax. Necə layihədə görmək istərdiniz misal üçün məni? Mə məncə e, siz də biraz e, kiçik, biraz e, auditoriyası olan, yəni zalda tamaşaçıları olan e, bir verlişdə məsələn e, aparıcılıq edə bilərsiniz. Amma onun mövzusu nə ola bilər? Sizi e, sosial problemlər falandan yox, bəlkə daha başqa başqa mövzularla məsələn təsərrüfat. Gözəllik, sağlamlıq ola bilər ha. Hə. Sağlamlıq da indi bu mətbəx falan birlikləri çoxdur. Amma məsələn hansı sağlamlıqla bağlı, hansısa lap bizim milli xarakterimizdəki məqamlarla bağlı, çatışmazlıqlarımızla, qüsurlarımızla bağlı. Bax belə öz də həmsöhbətləriniz də olsun müasir yeni dizaynerlər, yeni psixoloqlar, yeni bax bu tipli son illərin yaranan belə sahələrinin adamları. Onlarla yeni yeni peşələr, yeni hə, peşələr. Belə ortiya qoyasınız və e, məyə elə gəlir ki, inşallah e, Real TV-də də onu reallaşdıra bilərsiniz. İnşallah. Rəşad müəmm, hansı aparıcılar sizi qıcıqlandırır? Axı televiziya digərlərindən bir addım daha yaxınsınız, daha yaxşı hiss edirsiniz. Hansı aparıcılar? Ad-ad demirəm amma çekin, ehtiyac yoxdur. Yox, Yo, ad, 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 heç düzü çoxların adını bilmirəm. Yenə yəni, formatın qı görünüşmü deyim, ad, danışıqdır jobutluq məsələn çox məşhur aparıcı var, hamının sevimliçidir. Müxtəlif kanallarda da indi və gördüm kanalda. Məsələn bir dəfə mənə ona qarşı aqressiyam yarandı və ondan sonra ümumiyyətlə ona o verlişi olsun da belə hesab edirdim primitivdir. Amma bu əlində deməli oxuyur vərəqi canlı efirdə. Birdən adı Səftdi ki, qonağın adın elə bil familiyasın deyəsən, Səftdi və bu efirdə qışqırdı redaktorların üstünə. Bu nədir mənə vermisiniz? Səf yazırsınız adları, bu vərəqləri də tulladıb elə səpələdirsiniz bu deyə. Və bir də nə məsələn o fakt, mənim onun haqqında, o adamın elə bil ki, e, səviyyəsi, e, o, o tərbiyəsi sağadır. Bütün Elə bil biz necə oldu? O deyirlər, insan ikinci üzü. Bəli, hə, bəli. Hə, bə o gözəl çıxır, çıxır, o çıxır. O tam, və deməli o insanın hə? əsl özü hə, bəli, odur. Əsl mahiyyəti və məğzi odur. Coquddur, məsələn, e, tərbiyəsizdir, efirdə o yani tərbiyəsizdir. Da insan əsebləşəndə də daha mədəni əsebləşə bilər. Əsebləşəndə xüsusən onun qadınlarla bağlı deyildilər ki, qadınlar əseblə eşəndə onlar onların əsas xüsusiyyətini görmürəm romalı kişilərə də aydır. Gördün. <laughs> Ona görə hə əsəbiləşdirmək lazımdır ki, əsl içərisini görəsən. O mənada bax o, o cür qobud məsələn olan, tamaşaçıya qarşı hörmətsiz olan, özün özün ə, şey mütəfəkkir, alim kimi aparmamalısan. Necəsən jurnalistənsə, sən dəvət elədiyini, qonağı, onun açılmasına şərait yaradırsan. Evə gələn qonağa necə davranmalı? Özünü mümkün dərəcədə göstər əməlsən. Goy o görüsün onun içərisi sənin peşəkarlığın budur ondadəkən sən o qonağı açıp göstərəcənsən. Bu mənada o canlı veriliş aparıcıları, o cür verilişlərin müəlliflərindən çoxlu keyfiyyətlər tələb olunur. Təəssüf ki, bizdə azdır. Ümumiyyətlə bax o aparatlı aparıcıların bir çoxlarının ümumiyyətlə e, görürsən ki, heç bəziləri kitab oxumayıb. Ki, niyə? Kitab ə, oxumağın Azərbaycan dilində gözəl danışmaq üçün əvvəla Azərbaycan dilində kitab oxumalısan ki, el bilməsən. İkincisi, içərin güclü olmaq üçün Qaldı ümumiyyətlə araşdırma verilişləri lap hazırdı bizdə şon vaxtlar öndə düzdür, araşdırma verişləri də az olmağının bir neçə səbəbi var. Birinci araşdırma verişinə vaxt lazımdır, e, maliyyə lazımdır. Çünki bəli, lazımdı, bir, bir e, yarım saatlıq, 40 dəqiqəlik verilişi bəlkə sən bir həftəyə çəkərsən, 10 günə çəkərsən. E, buna da televiziyalarımız nədir? Qaçaraq xəbərlərə üstünlük versinlər. Hansısa yeni çıxan e, cavanlar da bilsəcə həddindən artıq birdən görsə, belədir. Ha, qonşularımız baxacaq. Onları buraxılla. Biz o varı indi televiziyada verdicilər. Çünki televiziyada göstərəcəylər. Bir dəfə yoldaçlar birində durmuşdum, bir gənc oğlan gördüm, pencəyəsiz gəzir. Dedim nədir? Gördüm çox sevinir. Dedi bəs Fikret Qocanı televiziyaya çəkirdilər. Pencəyə yox idi. Pencəyimi vermişəm ona, mənim pencəyimdə çəkilir. Dedim hərəm axşam evdə deyərsin, baxın bu mənim pencəyəmdir. <gülüyor> <gülüyor> İndi o o zə televiziyanın cəlbediciliyi var da, hətta pencəyə orada görünəndə qoşmaq olanlar. Rəşətməm, çox belə maraqlı enerjiniz var. Çox xoşma gəlir. Ə, Məttəb eləmirəm ki, belə bir insan var ki, paxıl deyil. Təbii ki, hər bir insanda paxıllıq var. Məndə də var, sizdə də var, operatorumuzda da var, hər kəsdə var. Normal bir şeydir. İnsanlıq axı yaşayırıq, canlıyıq. Bədənimizdə bədəlimizdə... axı düymə yoxdur ki, biz onu vuraq, həm özümüz istədiyimiz kimi olaq, həm də kimsə bizi necə görmək istəyir, o düymədən istifadə eləsin. Belə bir şey yoxdur da. Mən də paxılam, amma ən gözəli nədir? O paxıllıq hissini tənzimləyə biləsəndə özündə. Necə tənzimləyirsiz? Bəs sizə o, daha çox kimlər paxıllığı eləyir? Qadınlar mən mən yoxsa kişilər? Mənə eləyən, paxıllığı eləyənlər çoxdur. Bəzən bunu aydır araşdırmaq Heç istəyirəm. Heç paxıllığı etdiyiniz insan olmur. Mənə edənlər çoxdur. Aha. Amma mən düzü e, mən eləyirəm ki, məndə bəlkə həsəd hissisi olar, bəlkə qismən, azca bəlkə ola bilər ki, məndə belə olmaq ola bilərdi. Amma içəridən məndə məyləgər ki, özümdən bir e, rahatlıq var. Amma insanları qıpsa etmək? Qıpsa həsəd, hmm. məsələn, e, həsəd aparmaq. Həsəd hə? aparmaq olur. olur. Hə. Məndə o hiss daha üstündü, hə. Yox, indi hə, sizdə də istəyərdiniz ki, məndə belə olum, hə. hə o paxıllıq deyil ki, o o əslində yaxşı xüsusiyyətdir. Qaldı o enerji, o enerji ki, mənə güc verən enerji, o hə, həmişə olur. Necə tənzimləyirsiz onu? O o enerji, məsələn, necə bayaq dedim, ipəkdə də vəzidə gəlmək, mənim özümdə də. Mən doğrudan da istedadın gücündən, bir insanın ə, tutaq görə indi aparıcılardan danışdıq, televiziyada bir istedadlı adam görəndə istedad sözü eşidəndə coxuram, xoşbəxt oluram. Elə bil ki ona ürəyimi vermək istəyirəm. Tapır amma artıq axtarıram. Nə e, ya onunla müsahibələr qəzetdə eləyirik, ya özüm hansısa formada dəstək oluram. Mən ümumiyyətlə e, hesab edirəm ki Azərbaycan xalqı istedadlı xalqdır və istiadada mümkün dərəcədə şərait yaratmaq lazımdır. O biri amma məsələn e, düşüncələr olur bəzən insanın həyatında olur ki, bəlkə səhv yaşadım. Bəlkə məsələn e, başqacür yaşamamalı idim. O hisslər məndə daha çox olur ki, e, əsas insansız çəhdindən artıq əsas insanam bir adam mənə bir kəlmə ona görə də bu feysbukda birdən hiss elənirəm. Mən belə kimsə Belə oldu belə gecə məsəl üçün yatmaq istəyəndə yerinizə uzandınız, dərhal yuxuya gedirsiniz. Mən onda elə sevinirəm ki, səhər gün deyirəm ay Allah heç yuxuya necə getdim bilmədim. Amma adətən mən ha, ha, o qədər ha, ha. fikirləşirəm, o qədər düşünürəm, o qədər bir də axırda baxıram ki, çox özümdən düşünməmişəm. E. Elə dur bu belə olsaydı belə olardı. Bu belə olsaydı belə olardı. Qadınlarda indi çox məşhur olan xəstəlik nevrozdur. Siz onda o yani sakin, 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 <laughs> e, sakin təşdirici dərman atmaqlandır. Mən də e, olur bəzən yorğun olanda e, şey elə yatıram tez amma bütün hallarda istəyirəm ki, xoş e, məsələn e, bir duyğular keçirim yatım. Məsələn mən e, bu bir neçə ay öncəyən ilə indi də bəzən olur e, Qarabağı, Şuşanı, Ağdamı onu e, xoş məqamları yada yada salıb yuxuya gedir. Şəhidlərimiz gediriyim. də yuxularımızı qaçırdı. İndi məsələn görürəm, mən orta məktəb Ağdamda oxumuşam, Ağdamda böyümüşəm. Görürəm ki, getməmişəm. Yox, elə onu demək istəyirəm ki, Aqləbbas bizimizin dostumuz getdi, orada oynadı, evlərini tapdı. Mən dünən də görürəm ki, jurnalistlər təszsiz gedir, rahat da o küçələri, yəni küçə yoxdur indi, yolu gəzindir. Amma mən fikirləşirəm ki, mən oranı təsvir edincə sənin uşaqlıqda yaşadığın evlər, getdiyin məktəb, getdiyin küçələr, bağlar viran qalıb və onu görməyin, canlı görməyin hansı verəcəyi əzabı mən fikirləşirəm ona görə elə getmək istəmirəm. Qorxuram mən hə? ona. Çünki mən birinci dəfə indi onu da görürəm ki, ağdam, hə? dağılıb. ağdam dağılıb. Ağdam dağılıb, amma ilk dəfə bizimkilər e, Ağdam məscidindən, hansı ki o məscidlə evet. biz dörd mərtəbəli binada yaşamışam uşaq vaxtı mən. E, onu o vəziyyətdə görəndə mən hönkür-hönkür ağladım və dedim ki, gör bizim nə vəhşi düşmənlərimiz İdialı var. İddialı olmaq xeyirlidir, yoxsa zərərlidir? Mən çox xoşluyuram iddialı olmağa. Cavanlar mən yaxşı bilirəm də gənclər bilir təxmin edirəm. Amma ki, amma ki, o iddianın arxasında gərək həm də bir istedad ola, qabiliyyət ola, savad ola. Sağlam iddialı olma. Şam boş-boşuna iddia eləyirsən, bunu da arxasında heç bir nə durmursa, o onsuz da bir neçə dəfədən sonra keçib gedəcək və hamı sənə qeyri-ciddi baxacaq. Ona görə mənim ümumiyyətlə bir fikrim var, onu tabımın da birinin adı dəlicəsi nədir? Mən fikirləşirəm ki, insan bir şeyi dəlicəsinə istəyirsə, mütləq ona çatır. Olur. Çatmırsa terminal dərəcəsində istəmiyibdir də. Yeah. Hə? Yəni e, onu hər kəs günahı özündə axtarır. Elə bil ki onu özünə çağırırsan da, istəyərək onu özünə çağırsan, o, o, o sənin mütləq gəlir. Görəsən də o enerjisi ola, ikinci onun arxasında zəhmət dura, çalışmaq ola, əzmkarlığı ola, inadcarlığı ola. Bütün bu keyfiyyətlər olsa, sən mütləqən gözəl veriliş alırsan. Bu ən gözəl teleaparatıcı olacaqsandır. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun. Mənim də, də adı oldu. keçdi deyə. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun buradan öpürəm amma ona xüsusi mənim sevgimi çatdır. Çox sağ olun. Mən də of müsbət enerji aldım. Bu enerji sizin özünüzün verilişinizdən, özünüzdən əskik olmasın. Amin. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Göstərirdi radio. Salamat qalın.